Xəbər verdiyimiz kimi martın 31-də Sumqayıt şəhər ərazisində dəniz sahilində uşaq meyitinin aşkar edilməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1984-cü il təvəllüdlü Yeşil Ahmet Turanın Sumqayıt şəhəri Zeynalabdin qəsəbəsi ərazisində az yaşlı övladını suda boğaraq qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Uşaq ağlıydı, bu hamam değil. Ben de öbürsü uşağını yadırdırdım. Bir de gördüm durup geyinip uşağı. Ahmet har yaparsan dedim. Dedi ki dışarıda gezdiririm. Çıxdı. Deyim yakın magazinde hemen şapar ve aynı oyunu alıp getirir. Dedim yakın aynı oyunu. Elin ayağına şey alırdı. He, gözleriş gelmez. Gözleriş zencirir yaşımır. Zencirir çizirim. Dedim yakın ay bala. Biz aşık ile dostu cilapardı da yakın o. İş açtı. Ailesinde söz söyledi. Hiç neyimiz yok. Hiç neyimiz. Hiç neyimiz. Hiç neyimiz. Hiç neyimiz. Hecne bilmirik. Özünün başında ne var bilmirik. Bilmirik. Özün hağarız bilmirik. Özün ne haber var? Özün harada olur. Bilmirik. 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 Hecne bilmirik. Kızınızla resmi nikahı var. Türkiye'de düşüvüler. Dini nikahı, resmi nikahı. Her şeyde var. Adı soyadınız da deyin. Çibin. Sizin çibin. Adıyla Yavazade kurban kızı. Uşağın nenesi sizin. Ahmet Yeşil. Yeşil. O aparıb da akşamı. Özü bəs hanı. İndi özü bəs hanı. Bilmirsiniz. Xəbəriniz yoxdur. Akşamdan gelip telefona da zeyt yani çatmıyor. Uşağı götürüp çıxandan özü de yoktu. Yoktu. Elə bir 2-3 günde böyle hadise başa gelir. Başa susam. Mənim evimde kalırdı. Yezine de. Derken böyle de. Onların evleri şeydi de. Türkiye'de. Türkiye'de. Ha, dedi kalıp dedi gelecek baba Türkiye. Dedim kalın da evsizin. Mənim oğlum yok. 2 tane kızım var. Kurbandır size. Ben ölüp geleceğim, kızıma kalacağım. Ben ne diyeyim, başına diyeyim sen. Problem var idi, aile içerisinde dalaşırdılar. Yani. Yok, yok, vallahi yok. Heç ne, heç ne. Yaxşı böyle, münasibeti yaxşı idi. Belki mesela boşanma ərəfələrində. Yok, yok, yok. Ne işi, heç ne, heç ne. Bu Ahmet bura ümumiyyətlə niyə gəlmişdi? Yani aile qurmaq üçün gəlmişdi, yoxsa işləyirdi burada? Ailəsini götürdü, apardı Türkiyə. Yani bura Türkiye'den necə gelmişti? Yani bu necə olmuştu? Özler geldi. Dedi baba gelin ben senin yanına. Onun da benim de nevem biri şeydi, invalidti. Danışa bilmiyor. Kusur uşağıdı. Ha, dedi gelip dedi bakacağım. Ben dedi sen oğluna. Baba. Dedim laf yaxşı. Ben bir söz demirim. Ev sizin. Ben axıra için burada yani durmayacağım ki burada. Ölüp gelen şey. İşlirdi mi burada? Hı? O Türk vatandaşı Ahmet işlirdi mi? İşlemirdi ona ben döner açmışam. Sumqayıt'ta. Hansı bazar deyilirdi? Evet pazar. Ha yani açmışam dedi babama bir tane köməkdarı ilə evdə qalmışdı. Dedim mən qazanıb gətirəm yerdə qədər. Şimdi görə başımıza nə gəlir. Getdim kredit aldım. Buna komisyon açdım. Yaxşı. Dalaşır hamısını görəcəksiniz. Orada nə var hamısını mən açmışam. Sonra dedi babama 4000 pul ver. Ələvə mağazin açacağım. Bizim baş üstü. Ne deysem benim gözüm üstü. Lijbi yani aləni dolandır. Fakla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayet Məcəlləsinin 120.2.9-cu təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə maddəsi ilə cinayet işi başlanılıb. Yeşil Ahmet Turan prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda cinayet işi üzrə ibtidai istintak davam edir. Bəlkə özünü də atıb dənizə. Mən onu meyidi çıxmır, qızı öldürüb sonra... Mən dələ!